Salam, hoş gördük. Yeniden sizinle həmişə olduğu kimi mənə məhkəm psixoterapevt, yalan və bədəndir üzrə ekspert Yanar Rəhimov Dambovski. Çox sayılı xahişlərə və suallara əsasən bu günləri bizim loru dillə desək, peysərlərin psixologiyasından danışacağım. Yəni əsasən nədir? Bizim onların özlərini göstərdiyi, performanslarını nümayiş elətdiyi yerlər haradır? Sosial şəbəkələr, xüsusilə TikTok. Yəni əsas buradan söhbət gedəcək. Yəni insan tipləri var ki, yəni girirlər canlılara söyüş yazırlar. Yəni və yaxud da nəlayiq sözlər işlədirlər. Yəni təbii ki sözsüz ki burada haqlı səbəblərdən mən danışmıram. Yəni konkret haqlı səbəbi var, girir nəyisə yazır. Bu başqa şeydir. Ümumiyyətlə də yəni hər canlıda nəlayiq xoşa gəlməz sözlər işlədir. Sizcə bunlar bilmirlər ki, yəni bu işlətdiyi pis söyüşlərə görə onlar çox ondan daha artıq söyləyəcəklər. Əlbəttə ki bilirlər. Bəs nəyə görə peysərə vururlar? Bunun səbəbi elə belə deyil. Bəzi insanlar uşaq vaxtından elə yetişdirilib ki, elə sevgisiz böyüdülüb ki, və yaxud da sevgi o dərəcədə yanlış əsasən kodlanıb ki, onlar nədir? Söyüşlə, ağrı ilə, əzabla sevgini eləyirlər, eyniləşdirirlər. Onların valideynləri bilirsən necə böyüdüb insanı? Ya istər psixoloji tərəfi olsun, istər fiziki zorakılıq olsun. Məsələn, ata və yaxud da ana uşağa ağzına gələn deyir, hansısa bir şey səhv eləyəndə, hansı ki buna ehtiyac yoxdur əslində, onu öyrədə bilər, başa salar. Daha sonra gedir üzündən öpür ki, bax mən bunu səni söydüm, əslində sənin yaxşılığına səni söydüm. Və yaxud da uşaq hansısa bir deyək ki, səhv eləyir, valideyn tərəfindən döyülür, sonra valideyn qayıdır, öpür təzindən onu ki, qurban olum sənə başa dönüm, mən səni vururam, mən sənin yaxşılığına görə səni vururam. Və nəticədə fərd təhqir olunmağı və yaxud da zorakılığı, fiziki zorakılığı bir sözlə psixoloji və fiziki mazoxizmi söyüş olaraq qəbul eləməyi sevir. Əslində onlara pis-pis söyüşlər söymək verdiyi elə bir ki cavablar qarşılığında, yəni yazdığı kommentlər qarşılığında bir anlamda nədir? Onların ruhlarını qidalandırır və sevgini əldə eləmək şəklidir bir növü. Yəni özləri bunun fərqində deyillər. Ha, bu şuur altında gedir bu proseslərin hamısı. Yəni özləri fərqində deyə özlərinə soruşsan deyəcək ki, o nə danışırsan? Belə bir şey yoxdur. Lakin bu belə deyil. Yəni gizli şəkildə təhqiri götürməklərinə səbəb onların sevgi ilə təhqiri nəyləməkdir? Şuur altında eyniləşdirməkdir. Bu şuur altının bir növ öyrənmə mexanizmidir. Bax, adi bir misalla başa salam ki, bu necə olur? Məsəl üçün bir it gəlir, adamın barmağını dişləyir. Düzdür? Olur indi, ola bilsin ki, ya əsəbləşib, ya quduzdur, fərqi yoxdur. O saat insan nə nəticə çıxardır? Aha, bütün itlər qorxuludur. Yəni, ya ki, X bu barmaqdır, bundan işarə eləsək. Y də nədir? Ya ki, itdir. İkisi duyğular vasitəsilə bir-birinə bağlanır və insan belə bir nəticəyə gəlir ki, bütün itlər qorxuludur. Belə çıxır ki, bu dünyada bəlkə milyardlarla, trilyardlarla it yaşayır. Bütün bunların hamısı səni görəndə gəlib sənin barmağını dişləyəcək. Əlbəttə ki, yox. Amma şuur altı belə ümumiləşdirmələr aparır. Eyni zamanda şuur altı da nədir? Təhqiri, deyək ki, sevgi ilə eyniləşdirə də bilir. Sevgi, deyək ki, X ilə işarə olunsa, təhqir, Y, bərabərdir bir-birinə. Duyğular vasitəsilə bir-birinə bağlanır. Məhz ona görə də, məsəl üçün, insan bilə-bilə ki, o dediyi sözlərə görə, etdiyi hərəkətlərə görə söyləcək, təhqir olunacaq, yenə də nədir? Bu şeyləri edir. Yəni ona görə təəccüblənməyin ki, insanlar videoların altında nəyə görə belə söyüşlər, təhqirlər yazırlar. Bəs yaxşı gələk mənə. Mən nəyə görə olmadığını cavabını verirəm. Burada əsas iki səbəb var. Birincisi, hörmətsizliyə gələk müəyyən bazada göz yummayasan. Çünki heç cavab verməmək də əksinə bu tip insanların komentlərindən profilin dolması deməkdir. Və yaxud da həyatımın dolması deməkdir ki, bu da nədir? İş reputasiyasını,
iş prestijini nədir aşağı salır. Bu birinci səbəb. İkinci səbəb, həyatı daha çox əyləncəli hala gətirmək. Yəni, madem ki bu insanlar bu yolun yolcusudur, onsuz da başqa cür variantı yoxdur, bunların ələ sal. Biraz əylən, belə baxanda. Düzdür, müəyyən dərəcədə biraz egoistik görsənir. Amma nədir, bu da mənim kimi və yaxud da başqa ağır əməklə məşğul olan insanların, məsəl üçün, mən üç yerə bölünmüşəm də, indi həm ağır idmandır, həm psixoterapiyadır, həm vokal səsdir. Bir balada rahatlama şəklidir. Yəni, iş bəzən o dərəcədə ağır gəlir ki, o dərəcədə yüklü gəlir ki, təbii ki, o işin içərisində insanın sevmədiyi tərəflər də var. Yəni, bir peşəkarın da əsas vəzifəsi nədən ibarətdir? Əsas vəzifəsi ondan ibarətdir ki, işin sevmədiyi tərəfləri olsa belə onu peşəkarcasına yerinə yetirməkdir. Bəzən bu insan nə edir? Depressiyaya salır. Lakin həyata istənilən yöndən bir əyləncə qatmaq nə edir? İnsanı depressiyadan çıxardır, insanın gördüyü işi maraqlı edir və publikanı insanın ətrafına topluyor. Nəticədə budur. Bugünlük bu qədər. Sağ olun.